seni yaradan, şükürler olsun. Doğdu göylərimdə sönməz bir günəş. Sevin Azərbaycan, gül Azərbaycan. Ey vətən bahçası, sən də güllər aç. Məqsədi məramı xalqdır, vətəndir. Qurduğu dövlətin təməli dağdır. Mənim Heydər adlı Azərbaycanım yurdumda əkizdir, həmişə vardır. Yorulmadan cəsarətlə, ey gürüdün, nə bir sustun, nə dayandın, nə çürüdün. Haq yolunda gülə-gülə sən əridin, tarixlərdə, yaddaşlarda qalasısan, Heydər ata, sən illərin atasısan. Onu zaman seçib, nə bəxtiyarı, mətin addımlıdır, qartal baxışlı, iradəsi bütöv, məqsədi aydın, tarixdir silinməz onun yaddaşı. Canı, qanı bahasına qazandığı istiqlalın müstəqillik meyvəsini gül təhtərdi Azərbaycan, tufanların cilovunu öz başına buraxmadı, zirvələrə qaya kimi sinə gərdi Azərbaycan. Nə xoş müjdəsin Allahım bizə, 70-ci illər nə xoşun oldu. Xalqın taliyidir onun qəlbində, onun gəlişiyinə ölkəm doğrudur. Mənim odlar yurdum, Azərbaycanım, Heydərə söykənib, Heydər də ona. O elə müdrikdür, elə ağıllı, bu vətən onunla gələcək cana. Qorquda bənzirdi dədə deyənlər, kimi ata dedi, kimi ər dedi. Ana bala kimi qucaqlaşdılar, Heydər xalq deyəndə xalq Heydər. O vətəndaşdır, köksü bir ocaq. Alışıb yanacaq ey zaman. O qorqun atadır, el yiyəcdir. Onun yollarına çökər bir qorqun.